Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır kəsəbəsində çox gözəl və tamamilə fərqli bir üslubda tikilib, inşallah, çox əla bir həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev yerləşir Masazırda, Yeni Bakı yaşayış kompleksinin yaxınlığında, çox keyfiyyətlə tikinmiş və tamamilə fərqli bir həyət evidir. Ümumilikdə 5 otaqdan ibarətdir. Gördüyünüz kimi, evin bu formada gözəl xarici görünüşü var, ağlay daşları ilə gözəl formada hazırlanmış bir evdir. Ümumilikdə 3 sot torpaq sahəsi var. 3 sotdan da yəni artıq torpaq sahəsidir, amma sahədə tam 3 sotdur. Gördüyünüz kimi burada həyətdə gözəl yaşıllıq yaradılıb. Hansı ki, sağ və sol tərəfdə burada görürsüz, yəni müəyyən qədər yaşıllıq sahəsi yaradılıb. Evin bu formada gördüyünüz kimi gözəl xarici görünüşü var yanına keçmək olur. Mərtəbə arası monolit betondur. Hər bir tərəfi qoşa daşla inşa olunmuşdur. Yeni Bakı yaşayış kompleksidir. Yəni Yeni Bakı yaşayış kompleksində bütün infrastrukturlar var. Bax burda alt hissəsində belə bir e, qaraj, e, daha doğrusu zirzəmsidir. Daxil Obevinçiyə də daha yaxından təqdim edəcəm. Hürmətlə Zərcəmir qeyd etmək istəyirəm ki, ev ümumilikdə 5 otaqdan ibarətdir və tamamilə gözəl və tam fərqli bir üslubda tikilmiş bir evdir. Evin birinci mərtəbəsində, dəhlizindəyik. Çox maraqlı və əla bir evdir. İlk növbədə evin qonaq otağını sizə göstərəcəm. Geniş ölçülərdə qonaq otağı var. Burada TV standı yığılıb gördüyünüz kimi, döşəməsi laminatdır. Divar kağızları bax gördüyünüz kimi səliqəli şəkildə bu formada gözəl qonaq otağıdır. Qiyməti də münasib bir qiymətdir, nağd satılır. Bax buradan düydü istiməhayətian sayəsini təkrarisdir göstərib və qeyd etmək istəyirəm ki, kompleksin yaxınlığında Azərbaycan və rus sektorlu məktəblər də mövcuddur. Bir sözlə, yəni yaşayış üçün bütün zəruri obyektlər mövcuddur. Hörmətli zəyicəyimiz, evin mətbəxindəyik. Gözəl mətbəxi var və birinci mərtəbədə olan baxın belə bir hamam da Geniş salon otağıdır, orada jacuzzi yeridir. Duş kabina yeridir. Bax, burada da pətkənlərin alt hissəsində belə bir boş bir sahəsidir ki, yəni gündəlik istifadə olunan məişət əşyalarını yığmaq üçün alternativ bir sahədir. Pətkənlər də yəni keyfiyyətli materiallardan hazırlanıb. Evin ikinci mərtəbəsindəyik. Gördüyünüz kimi bu formada gözəl, geniş, e, burada da təhriz mövcuddur. Növbədə, i̇kinci mərtəbədə olan birinci yataq otağını sizə təqdim edirəm. Bax bu otaqda belə bir yataq otağıdır. Burda balkonu var. Bax gördüyünüz kimi belə bir balkon var. Həyətan sahəsi yəni çox genişdir. Hər tərəfi də yəni açıqlıqdır, ətraf da yəni tam yaşayışlı ərazidir. Qiymətini sizə qeyd edim. Qiymət 127.000 manata təklif olmur. Yəni bu start qiymətdir, real alıcıya qiymətdə endirim olunacaq. Videonu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Deməli, burada gördüyünüz kimi belə bir növbəti yataq otağıdır. Hansı ki, yəni burada ikinci mərtəbədə olan say olaraq ikinci yataq otağıdır bu. Hal-hazırda yəni ikinci yataq otağında qalır. Yəni, onu da sizə göstərəcəm. Burada da yəni balkona çıxışdır gördüyünüz kimi ə həqiqətən səhəsini təkrar görürsüz. Və burada belə bir növbəti yataq otağıdır. Otaqların ölçüləri geniş ölçüdədir və bütün otaqlara da günəş işığı tam rahatlıqla düşür. Ümumilikdə evin 5 otağı var. 3 onda 1 sotdadır. Ümumi sahəsi də 200 kvadratmetrə yaxındır. Burada da gördüyünüz baxın belə bir növbəti yataq otağıdır. Hörmətli izləyicilərimiz, izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.